epilepsiya xəstəsidir. Deməli, həm onun osteoporoz, onun sümü yərməsi xəstəliyi var. Həm dizləri tutmur və üçüncü dərəcəli qrantroz. Kanalımıza müraciət edən Kəlbəcər rayon sakini hazırda Göygöl rayonunda müvəqqəti məskunlaşmış Yazgül Həsənova müraciət edərək bildirir ki, 2011-ci ildən ikinci qrup olaraq 2021-ci ilin noyabr ayına qədər pensiya alıb. 2021-ci il noyabr ayından sonra isə onun pensiyası kəsilib. Şikayətçi qeyd edir ki, yenidən göndəriş göndərdikdə isə imtina cavabı gəlib. O kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək onun pensiyasının bərpa olunmasını xahiş edir. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Bu videonu çəkib sizə göndərməkdə məqsədim odur ki, 1960-cı il təvəllüdlü Həsənova Yazgül Misir qızının noyabr ayından indiyə kimi pensiyası kəsilmişdir. Və biz müxtəlif deməli, xəstəxanalara müraciət eləsək də, yalnız və göndərilib, həm imtina cavabı gəlib. Ancaq nəzərinizə çatdırım ki, deməli, bu insanın, yəni Həsənova Yazgül Misir qızının həmin, deməli, epilepsiya xəstəsidir. Deməli, həm onun osteoporoz, onun sümü yərməsi xəstəliyi var. Həm dizləri tutmur və üçüncü dərəcəli qrantroz, yəni arterioz xəstəliyi var. Ümumiyyətlə, bir çox daxil xəstəliklə problemləri var. Və ən əsası odur ki, bu insan ən ağır epilepsiya xəstəsidir ki, həftədə 3 dəfə, 4 dəfə insanın epileptik tutmaları tutur və skoru və yaxud da ki, özümüz ilk olaraq evdə deməli, magneziyum sulfatda istifadə edirik və daimi içdiyi dərmənlər vardır. 2011-ci ildə əməliyyat keçirdən vaxtı ağır depressiya düşdüyü müddətdə biz Səhiyyə Nazirliyinin müxtəlif qurumlarına müraciət etdik və oradan gəldilər birbaşa həmin Səhiyyə Nazirliyinin xidməti işçiləri gəldi yerində araşdırma apardılar, baxdılar, görüş keçirdilər və ikinci qrup əlillik verdilər ona. Ya Həsənov Yazgülə ikinci qrup əlillik verildi. Bu günə kimi 2021-ci ilin noyabr ayına qədər pensiyası alındı. Ancaq bu müddətdə davamlı olaraq Respublikanın, yəni Bakı şəhərində neyrocərrahi o xəstəxanası olsun, özəl xəstəxanalar olsun, daimi müalicə götürüb, daimi bu korsetlərin köməyi ilə hərəkət eləyir. Bu isə dizinə istifadə elədiyi. Çünki bunlarsız, baxın göstərirəm, bunlarsız deməli, hərəkət etməsi çox çətindir. Hal-hazırda bu dəqiqə maddi cəhətdən çətinlik olduğuna görə onun yazılan dərmanların heç bir qismini biz ala bilmirik. Birinci xanımız Mehriban Əliyev cənablarına səslənmək istəyirəm ki, əgər araşdırsınlar, əgər hər hansı bir burada qüsur və yaxud da ki, saxtakarlıqdan söhbət gedirsə, biz böyük məmnuniyyətlə istəmirik. 63 yaşının içindədir. Əgər imkan varsa, bizə köməkli göstərilsin. Kanal 13 olaraq məsələ ilə bağlı Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri Tural Qurbanovla əlaqə saxladıq. Onun sözlərinə görə Həsənova Yazgül Misir qızının əlilliyinin qiymətləndirilməsi tibb müəssisəsi tərəfindən elektron sistemə daxil edilmiş göndəriş əsasında aparılıb. Göndərişdə vətəndaşın xəstəliyinin ağırlıq dərəcəsi funksional pozğunluğun ekspertiza üçün zəruri olan göstəricilər qeyd olunmayıb. Həmçinin Səhiyyə Nazirliyinin reyestrində pulsuz dərman alan şəxs kimi qeyd edilməyib. Bu səbəbdən də ona elektron sistem üzərindən imtina qərarı verilib. Buna baxmayaraq Yazgül Həsənova Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin Yerli Tibbi Sosial Ekspert Komissiyası tərəfindən əyani müayinə ediləcək. Əyani müayinənin nəticəsinə uyğun olaraq şəxsin əlilliyi ilə bağlı müvafiq qərar veriləcək deyə mətbuat xidmətindən bildirilib.